Efirdə Telegrafın 15:00-a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Bu ərazilər Azərbaycana qaytarılacaq. Paşinyan təsdiqlədi. Paşinyan Naxçıvan və Qarabağla bağlı ermənilərə müraciət etdi. Ermənistanda Azərbaycanla bağlı sənəd ictimai müzakirəyə çıxarıldı. Rusiyadan Gürcüstan, Ermənistan və Qazaxıstana ittiham. Bu müharibə deməkdir. Erməni xalqı durğunluq psixologiyasından əl çəkməli və Ermənistan Respublikasını vətən və sığınacaq kimi qəbul etməlidir. Telegraf xəbər verir ki, bunu Ermənistan baş naziri və Hakim Vətəndaş Müqaviləsi Partiyasının sədri Nikol Paşinyan Spitakda seçiciləri ilə görüşdə vətən, sülh və Qarabağ erməniləri haqda danışarkən deyib. Nəhayət vətən axtarışı prosesinin başa çatdığını bəyan etməliyik. Biz öz vətənimizi tapmışıq. Bu, Ermənistan Respublikasıdır. Baş nazir bildirib. Paşinyanın sözlərinə görə, əgər Qarabağ və digər yerlərdə yaşamaq ideyası insanların şuur altında yaşamağa davam edərsə, Ermənistan vətən kimi deyil, müvəqqəti dayanacaq kimi qəbul ediləcək. Əgər şuur altımızda daim Vana, Muşa, Qarabağa və ya Naxçıvana getmək məcburiyyətində qalırıqsa, ölkəmizə müvəqqəti dayanacaq yeri kimi yanaşmağa başlayırıq. Nikol Paşinyan bunu yol kənarında dayanacaqda olmaq hissi ilə müqayisə edib. İnsan bu halda tam dincələ və ya özünü təhlükəsiz hiss edə bilmir. Bugünkü siyasi prosesin əsas məqsədi Ermənistan Respublikasının dayanacaq yeri kimi qəbul edilməsini dəyişdirməkdir. Biz çatmışıq. Baş nazir həmçinin Qarabağ ermənilərinə müraciət edərək vurğulayıb ki, onlar da durğunluq hisslərini dəyişməli və Ermənistanda məskunlaşmalıdırlar. İndi onlar bura gəliblər. Biz istəyirik ki, bu insanlar da bizim kimi məskunlaşsınlar, dayanacaq hissini təyinat hissi ilə əvəz etsinlər. Ermənistanın baş naziri Nikol Paşinyan yeni ərazilərin Azərbaycana təhvil verəcəyini təsdiqləyib. Bu iddia ilə erməni ekspert Voskan Sarkisyan çıxış edib. Sarkisyan iddia edir ki, söhbət Bərduxarlı, Xeyrimli və digər ərazilərdən gedir. 2 il əvvəl Kirasın bir sıra əraziləri verildi. Ondan öncə Qaragöl istiqamətindəki ərazilər, eləcə də Vardanes və Cermuq istiqamətindəki yüksəkliklər Azərbaycanın nəzarətinə keçdi. Seçkilərdən sonra Azərbaycana yeni ərazilər qaytarılacaq, deyə o bildirib. Qeyd edək ki, erməni ekspertin Azərbaycana verildiyi dediyi ərazilər əslində işğal dövründə Ermənistanın qanunsuz şəkildə irəli sürdüyü sərhədin bərpa edilməsi, eləcə də delimitasiya prosesinin nəticəsidir. Bərduxarlı, Xeyrimli kəndləri də anklavların qaytarılması prosesinin tərkib hissəsidir. Azərbaycan və Ermənistanın sərhədin delimitasiyası ilə bağlı razılaşmasında anklav ərazilərin həlli məsələsi də nəzərdə tutulur. Ermənistan Ədliyyə Nazirliyi Ermənistan Respublikası ilə Azərbaycan Respublikası arasında dövlət sərhədinin delimitasiyası sənədlərinin rəsmiləşdirilməsi və dərc edilməsi qaydası haqqında, dövlət sərhədinin delimitasiya xəritəsinin yaradılması qaydası haqqında, dövlət sərhədinin delimitasiyası zamanı delimitasiya üzrə ekspert qruplarının iş qaydası haqqında qaydaların təsdiq edilməsi haqqında layihəni ictimai müzakirəyə təqdim edib. Telegraf xəbər verir ki, bu barədə Ermənistan mediası məlumat yayıb. Nazirlik bildirib ki, layihənin qəbul edilməsi Azərbaycan və Ermənistanın delimitasiya komissiyalarının işinin təşkili üçün hüquqi bazanın yaradılmasında mühüm addım olacaq və qurumlar bu bazaya əsasən gələcək fəaliyyətlərini təşkil edəcəklər. Qaydaların qəbul edilməsi nəticəsində iki ölkənin delimitasiya komissiyalarına razılaşdırılmış prosedura uyğun olaraq birgə fəaliyyətlərini davam etdirmək və delimitasiya prosesində sektoral işlərin həyata keçirilməsi üsullarını müəyyən etmək imkanı verilir. Rusiyanın sərhədləri boyunca Ukrayna, Gürcüstan, Ermənistan və Qazaxıstanda ABŞ bioloji laboratoriyalarının mövcudluğu tankların deyil, virusların silaha çevrildiyi görünməz müharibədir. Bunu Ukraynanın Zaporojye vilayətinin işğal edilmiş ərazilərdəki Qanunvericilik Məclisinin sədri Viktor Yemelyanenko Rusiyanın TASS agentliyinə müsahibəsində deyib. Bir ölkə onun sərhədlərində digər millətə dair genetik material topladıqda, bu artıq elmi maraq mövzusu deyil, o hədəfə çevrilir. Xüsusilə də bu laboratoriyalar Texasda və ya Kaliforniyada deyil, Rusiya sərhədləri boyunca Ukrayna, Gürcüstan, Ermənistan və Qazaxıstanda yerləşirsə, bu müharibə deməkdir. Silahların tanklar deyil, viruslar olduğu görünməz müharibədir. Yemelyanenko əlavə edib.